Fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkilərində ödənişsiz efir vaxtının bölgüsü üçün püşkətmə komissiyası yaradılıb. Bu barədə Mərkəzi Seçki Komissiyasının iclasında bildirilib. Qeyd olunub ki, yanvarın 15-də start veriləcək seçki qabağı təşviqat fevralın 6 saat 8:00-da dayandırılmalıdır. Namizədlərə ictimai televiziyada həftədə 3 saat, ictimai radioda 3 saat ödənişsiz vaxt veriləcək. Beləliklə də ictimai televiziya və radioda həftədə 6 saat ödənişsiz efir vaxtı veriləcək. Televiziyada ödənişsiz efir vaxtı dəyirmi masa formatında həftənin 1-ci, 3-cü və 5-ci günləri, ictimai radioda isə 2-ci, 4-cü və 6-cı günləri diqqət mərkəzi seçki proqramında təqdim olunacaq. Veriliş televiziya və radioda 21:00-da canlı yayımlanacaq. Namizədlərin çıxış ardıcıllığı püşkatma ilə yanvarın 15-də müəyyənləşəcək. Səs verməni izləyəcək müşahidəçi sayına gəlincə, bugünə demək 20 mindən yuxarı 20536 müşahidəçi artıq testdən keçibdi. Bunlardan 112 nəfər beynəlxalq müşahidəçilərdir. 2065 nəfər Mərkəzi Seçki Komissiyasında akreditasiyadan keçib bütün ölkə üzrə müşahidə aparmaq hüququna malik olan müşahidəçilərdir və dairə seçki komissiyalarında 18359 nəfər demək müşahidə ki aparmaq üçün həmin dairə hüdudlarında müvafiq dairələrə müraciət edib və akreditasiyadan keçiblər. Müxtəlif müşahidə missiyaları artıq bizdən xahiş edirlər ki, onlar bu işğaldan azad olunmuş ərazilərdə ki, biz məntəqələr yaradır, oraya səfər etsinlər. Və biz də hesab edirik ki, o şəraiti hamısına yaradacağıq.